Bakı-Sumqayıt şosesində piyadanın vurulması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Arxas xəbər verir ki, hadisə Xırdalan qəbristanlığının yaxınlığında qeyd alınıb. Belə ki, Rüfət Həsənov sərxoş halda Bakı-Sumqayıt şosesinin piyada üçün müəyyən edilməmiş hissəsindən keçib. Bu zaman onu naməlum avtomobil vurub. Yaralı ağır vəziyyətdə xəstəxanaya çatdırılıb. Hazırda hadisəni törədən sürücünün axtarışları davam etdirilir.